Gənc nəslin inkişafı Azərbaycan hökumətinin apardığı siyasətin prioritet istiqamətlərindən biridir. Bu çərçivədə ölkədə bir sıra müxtəlif tədbirlər təşkil olunur. 2012-ci ildən hər il ölkənin gənclər paytaxtı seçilir. Bu statusa iddialı olan şəhər, fəal gəncliyin mövcudluğu, inkişaf etmiş infrastruktur kimi müəyyən tələblərə cavab verməlidir. İl ərzində əlbəttə ki, gənclər siyasəti üzrə bir çox tədbirlərin keçirilməsi nəzərdə tutulub. Əlbəttə ki, gənclər paytaxtı bütün tələblərə cavab verməlidir. İnfrastrukturun beynəlxalq tədbirlər də daxil olmaqla bu tədbirlərin keçirilməsinə nə qədər cavab verməsi məsələsi var. Gənclər paytaxtı onlayn rejimdə seçilir. Səslər uğrunda Azərbaycan 16 rayon və şəhərin mübarizə aparır. Səs vermə bu gün yekunlaşır. Qalib 2 fevralda elan olunacaq. Onlayn səs vermə yüksək səviyyədə gedir, çünki hər şəhər gənclər paytaxtı olmaq və il ərzində paytaxt olmağa can atır. Böyük rəqabət var, bu əlbəttə bizi sevindirir. Gənclərin fəallığı gənclər siyasətinin mühüm hissəsidir. İl ərzində gənclər paytaxtında sosial, iqtisadi, mədəni və digər mövzularda bir sıra tədbirlər keçirilir. Təşkilatçılar deyir ki, bu yolla gənclərin müxtəlif istiqamətdə inkişafına imkan yaranır. Nailə Həsənova, Albina Əbdürrəhmanova, Seymur Quliyev, CBC.